Rüfəqalərdən, dostlardan biri deyir, yoldaşlardan. Bir dənə deyir, alimin məhzərinə getmişdim, ev tikeydim. Dedim, ağa, evimi nə nəxşəsi ilə tikim? Nə cür evimi nə şəkildə tikim? Urfalılar bir şəkildə tikir, qərbdə, şərqdə bir şəkildə tikirlər. Memari İslami bir cürdür, memari qeyri-İslami bir cürdür. Nə cür tikim? Memari İslami ilə tikim, memari qərbi ilə tikim. Hansı mühəndisliklə? Ağa buyurdu, hər şəkildə tikeysən, tik. Amma bir ev küçəndən imam zaman keçəndə desin, burada evimiz var. Desin, burada evimiz var. Belə yaşa burada. İmam zaman şəhərə gəlsə desin, burada evim var. Qapı döysün, qonağın olsun.